İspanyanın Pamplona şəhərində San Fermin adlı öküz festivalı davam edir. Festival iyulun 7-sində başlanıb və 5-ci günü küçə qaçışı zamanı bir öküz 25 yaşlı gənci yaralayıb. Dirsəyindən yaralanan həmin gənc xəstəxanaya çatdırılıb. Qanlı buynuzlu buğa sonradan səhnəyə matadorun qarşısına çıxarılıb. İspanyanın Pamplona şəhərində hər il 6-14 iyul arası San Fermin festivalı keçirilir. Bu festivalı baxımlı eləyən buğaların insanların arxasınca qaçmasıdır. Dar küçələrdə qırmızı və ağ geyinən minlərcə insan tövlədən buraxılan buğaların önündə qaçır. Onlar 3 dəqiqə ərzində 800 metrdən çox məsafə qət edirlər. 1500-cü ilin ortalarından bəri günümüzə qədər gələn bu festivalda ağır yaralananlar və həyatını itirənlər də olub.